Özünüzü hayallarınızdaki kimi görmək istəyirsinizsə, Sumqayıt şəhərində analoğu olmayan Scarlett Studio yeganə seçə biləcəyiniz ünvandır. Cavanlaşma, cavan qalma, bədənin korreksiyası, qırışlardan əməliyyatsız azad olma, üzün əməliyyatsız dartılması, bir seansda artıq çəkilərdən azad olma. Ən əsası, toy üçün gəlinlərin 30% endirimlə bəzədilməsi və daha nələr nələr. Ünvan, Sumqayıt şəhəri 30-cu məhəllə. Əlaqə telefonları 018-654-0804, 050-314-2563. Ürəyiniz istədiyi vəziyyətdə siz Scarlett Studio-ya gələ bilərsiniz. Arzuladığınız kimi salonunuzdan gedə bilərsiniz. Scarlett Studio, olduğunuz kimi gəlin, arzuladığınız kimi gedin.